Və belə ilə start fiti səslənir komandamız. Oyuna mərkəzdən başladı. Uğurlar arzulayırıq. Yaxşı saxladıq. Yaxşı saxladıq bu hücumu və indi boşluq var. Bu boşluqdan istifadə etmək olar. Talin zərbəsi qapçıdan qaydı. Ötürmə, təmkin, çevrilərək zərbə vurmaq istəyir. Topu itirdi, hücum davam edəcək. Sol tərəfə göndərə bildiyi topu. Zərbə! Qapıcı! Əla hücumuydu. Əla zərbə ilə də tamamlamışdıq. Ancaq Ricardo Araujo qola imkan vermədi. Komandamızın qola yaxınlaşdığı ən real epizoduydu bu. Əsas arenada Azərbaycanlı azarkeşlərin dəstəyini eşidirik. 15-ci dəqiqə yekunlaşmaq üzrə deyil ki, sənin başa çatmağına 10 dəqiqə vaxt qalıb. Vüsal rəqibinin keçdi. Oy, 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 oy! Eşqin düz istiqamətləndirə bilmədi topu qapıya. Təəssüf, daha bir gözəl fürsət əldən qaçdı. Heç kim də mani olmurdu. Sadəcə olaraq düzgün şəkildə topu qapıya istiqamətləndirmək lazım idi. Əlizadə zərbə lazımdı. Alınmadı. Yenə də Araujo imkan vermir. Neçənci artıq real gol fürsətini əldən veririk. Daha bir hücum olacaq. Ötürmə. Yenə də imkan vermədilər. Üçüncü real ardıcıl gol vəziyyətimiz. Çox təəssüf. Hələ ki Portuqaliya komandasının bəxti gətirir. Hələ ki Portuqaliya futbolçularının bəxti gətirir. Və beləliklə, hakim ilk hissəni yekunlaşdırır. İlk hissədən sonra qapılara gol vurulmadı. Azərbaycan 0, Portuqaliya 0. Mini futbol üzrə dünya çempionatında 8-də 1 final mərhələsi. Komandamız, Azərbaycan komandası Portuqaliyaya qarşı mübarizə aparır. Artıq ilk hissə başa çatıb və ilk hissədən sonra qapılara gol vurulmayıb. 0-0-da hesab. Dəyişiklər oldu və olacaq da yenə də, amma bu oyunçulardan nəsə gözləmək olar. İndi və zərbə və qol! Mir Mehdi Rızayev! Yenə də vurdu. Yenə də fərqlənir. Dünya çempionatında ilk qolumuzu vurdu. Bu dəfə də belə vacib maçda fərqlənir. Əhsən futbolçumuza, əhsən komandamıza önə keçirik. Bu qola layiq idi əslində. Bu qol çoxdan vurulmalı idi. Topla təmin edə bilərdi, alamadı. Seymurda qaldı top. Zərbə! Qapıçı! Qol vurmaq imkanınız bax belə əldən verir. Burada hətta Əlizadəyə dötürmə vermək olardı ancaq. Özü zərbə vurmaq qərarına gəldi kapitan. Rəqib çətinlik çəkir. Həm hücum qurmaqda, həm topu özündə saxlamaqda. Əlavə belə fürsətlərlə. Oy, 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 oy. Vüsal İsayev məsələni bəlkə də həll eləyə bilərdi. Daha bir hücumumuz Elvin Əlizadə. Elvin Əlizadə çox vacib bir məqamda çox vacib bir qol vururuq. Çox vacib bir qol vururuq. Əhsən futbolçularımız o qədər vacib bir vaxtda qol vurdular ki və Ronaldo sayığı sevinç Əlizadədən və Rəvan, Rəvan indi qaçır, Rəvan qaçır, Rəvan zərbə vurdu, Rəvan vurdu, 3 oldu, 3-0. Azərbaycan 3, Portuqaliya 0. Bu artıq qələbədir. Bu artıq 4-də 1 final mərhələsidir. Əhsən uşaqlar, əhsən. Çox gözəl oyun göstərdik. Bəlkə də qrup mərhələsindən də o oyunlarda nəzərə alsaq, bu qarşılaşmamız ən gözəl oynadığımız oyun idi. Ən gözəl qarşılaşmamız idi. Artıq 50-ci dəqiqə başa çatıb. Hakim hər an oyunu yekunlaşdıra bilər. Və beləliklə komandamız qələbə qazanır. Azərbaycan komandası 8-də 1 final mərhələsində inamlı qələbə qazanır. Portuqaliya üzərində 3-0 hesabı ilə qələbə qazanır və 4-də 1 final mərhələsində yüksəlir.